götürüb aparacağım mən İmam Əliyevin qabuluna. Dedi, hara gedirsən ged, lab Allahın evinə qalq. Mən heç kimdən qorxmuram dedi. Mən zəng eləmişəm dedi Kemaləddin Qafarova ki, mən belə bir insan çıxartmışam qazı ailəsi deyib ki, çıxart kəpucu. Kanalımıza müraciət edən şikayətçi Ümcahan İdrisova bildirir ki, yoldaşı Bəxtiyar İdrisov 1-ci Qarabağ döyüşlərində yaralanıb və iş qüvvəsini itirdiyindən hazırda çalışa bilmir. O, əlavə edir ki, bir ay fabrikdə çalışıb və bir müddət istirahat etdikdən sonra digər işçilər işə çağırılsa da ona xəbər edilməyib. Şikayətçi qazi ailəsi olduğunu və yoldaşının işləyə bilmədiyini deməsinə baxmayaraq ona köməkli olunmuyub. Mən bir ay işləmişəm fabrikdə. Yaxşı çəki də vermişəm, yaxşı işim də gedib, hamından qabaqcıl olmuşam. Bir ayım tamam olandan sonra fəhlələr çıxdı işə, mənə zəng eləyib, dedilər ki, Mücahan xala, nə əcəb gəlmirsən? Dedim, mənə demiblər. Durub getdim idarəyə. Mən idarəyə gedəndə gördüm ki, Əkbər maşinindən düşüb mənə tərəf gəlir. Dedim ki, Əkbər müəllim, nə əcəb məni çağırmamsa? Axır, mən belə ağıram da, dolanacağım ağırdır. Mənim yoldaşım qazıdır, iş qüvvəsini itirib, götürüb aparacağım mən İmam Əliyevin qabuluna. Dedi, hara gedirsən ged, lab Allahın evinə qalq. Mən heç kimdən qorxmuram, dedi. Mən zəng eləmişəm, dedi Kemaləddin Qafarova ki, mən belə bir insan çıxartmışam qazı ailəsi, deyib ki, çıxart kəpucu. Çıxart kəpucu, bu harda deyilməlidir, qurban olum sənə. Mənim ərmi iş qüvvəsi itib, işləyə bilmir, 28 ildir bu yaralıdır, 28 ildir. Bu hökumatdan bir köpük pul təmanına eləmir. Demir ki, mən pensiyaya çıxım, ya köməkli gələsindən mənə bunları ağzına gətirmir. Gücü çatıb, cavandı işləyib. Hindi gücü çatmır, bunun ürəyinin altında qəlpə, digərinin bir tərəfi yoxdur. Gücü çatmır, gəldi mənə deyir ki, xaric edirəm səndən bir yerdə iş tap işdə. Bu ev işi qaxır abad eləyək. 20 ildir bu evləri mən tikmişəm qızım. Allaha məqə, bax, qalx buxarı da bax. Soyuq öldürür bizi. Gəlib qazımı kestilər pul olmadığına. Gəlib işığımı kestilər pul olmadığına. İşığımı pulunu qolum qonşu verdi. Dolanacağımı uşağım eləyir. Bu harda deyilməlidir. Qurban olun sənə. Əlim çolaq dögül, ayağım çolaq dögül. İşləməyə. Pişağı ki, ailəm işləyib. Qurban olsun xala sözü. Hindi mənim gücüm var, mən işləyirəm. Məni fabrikə yaxın bıraxmırlar. Nə üçün mən bilmirəm. Xahiş eləyirəm. Təmanə eləyirəm sizə ki, bunu araşdırın. Bu adını çəkdiyiniz Vüqar, Elnur falan bu adamların soyadlarını bilmirsiniz? Yox, soyadlarını bilmirəm. Ancaq hələ belə bilirəm ki, Əkbərdir, Vüqardır, bir də ki, böyük müdürdür, o bura müdürü. Elnur müəllimə də zəng elədim ki, Elnur müəllim Qadoğu yanından qazı ailəsi İdrisi Umcanım mənə anlatdı ki, otur posta gəlirəm. Saat 4-ə kimi oturub gözləmişəm posta, mənə anlatıb posta gəlmədi. Dedi ki, qoğlayın onu çıxsı geçsin, nə üçün, nə səbəbə? Nə səbəbə? Deyir ki, bizi qazılar maraqlandırmır, deyir. O adını çəkdiyiniz şəxslərin hansı vəzifəsi var? Abdülkadirdir, Vüqar Abdülkadirdir. Əkbər ölmüş həkimdir, cücələrin həkimi. O Elnurdakı müdürdür, hələ bir ki, baş müdür yox, hələ bir də arada ailəni. Adı müdür gedir orada, o götürür fəhləni. Ancaq bunların başı Kemaləddin Qafarovdur. Əsas bunların atoynətəni odur. Nə üçün, nə səbəbə? Görün, bu qazılar sənə düşmandı, qurban olsun sənə xala. Şəhidlər sənə düşmüş, şəhid ailəsini, elədün ələncini. Ağbaşda biri var idi şəhid ailəsi. Məni ilə bir çıxartdı işdə. O deyəndi, daha o qədər ağladı ki, gözlərinin mirvarı soğu gəldi. Gedə bilmədi. Ancaq mən əl çəkmədim. Dedi, mən bunu axır necə gedəcəm. Görüm, axır mənim nə səbəbə? Nə səbəbə? Erməni söz, deyim ki, erməni yük. Müslüman davası eləyirəm. Qoymuram mən bu ağbaş adamını işləməyə. Qoymur, bu ağbaş adamını yaxın bıraxmur. Maaşı da kesir. 2800-dən 250 manat pul verin mənə. Bu harda deyilməlidir. Mənim haqqımı bu yerinə yedi vermədi pulumu. 250 manat nədir? 2250 manat pul yazmışdı mənə. 1850-nə verməliydi mənə. 250-ni kartla verdi mənə. Dedi mənə get dərdi o kimə deyim mən dərdimi. Kartla köçməyə baxa bu karta. Ələ verir bu pulu. 1-ci Qarabağ müharibəsi qazisi Bəxtiyar İdrisov bildirir ki, onun əlində durumu ilə bağlı sənədlərin olmasına baxmayaraq, ona nə təqaüd ayrılır, nə də müalicə üçün çağırılır. Öz gücünə bir müddət müalicə olunsa da, artıq buna maddi imkanının çatmadığını əlavə edir. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edərək onlara yardım edilməsini xahiş edirlər.
Çox danışdım, bu yüzden ben bu dokumentla dalıca gedib, gəlirləməli gedirəm, hissləndirirlər məni qaytarırlar. Onu da axırıncı zəfər bu il gelmişəm Respublikanskaya, Respublikan da kağızı mənə vermir. Gips yok, tutarsın. Alan dokumentlar var, orada da mənə deyirlər ki, bu dokumentlar haradan geydirmə dokumentdir, bunların əmrinədir. Geydirməsi bu Müdafiə Nazirliyi mənə nöş verir. Siz birinci Qarabağ müharibəsinin qayısısınız. Bugünə ay. Kimi hansısa bir dövlət qurumunun sizə gəlib yardım elədiyini görürsünüz? Heç. Məsələn. Bəs bu barədə harasa müraciət eləmişsiniz? Bayanqada demişəm. Getmişəm mən bu iş bu yerə gətirməyə çatmayım. Bakıda Qarabağ şurasının sədri var. Ola bu dokumentləri mənə göndərir. İki dənə çatsam, ikisindən Gəncədən də 701'den bir de ki 706'dan. Bu dokumentler mənim o da hələ belənsiz küçüb, o da gəlib dirənim Respublikanskada deyir ki mümkün deyil. Mən qorxuram. Hansı əsasla deyirlər ki sənətiniz saxtadır? Deyir 93'dan bu cibula hardan satmışsın sən? Hardan satmışsın bu bir dənə açıda. Bu eğer saxtası bu dokumentin ökürüm. Ula hardan çıxın mənim başını çıxın. Yaranı göstereyim deyir ki, sen sağ hekimin üstü sakalmışsın. Respublikanızda hekim deyir mənə. Hansı hekim deyib, adını sonra adını bilirsiniz? Mənim adını yalan deyirəm mənim. Gedirəm, hissləndirir, mənə hiç daha gelmedim. Getirdim niye kalbi kalıb, reyimi altını, gücün çatırıb? Kalbi deyib, güllə çıxıb, girib çıxıb. Deyir ki, üstü sakalmışsa deyirsən, bir sakalmışsa. O kalbin üstü öldürmüyor deyirsən. Rengindən çıxmışam, rengin kağızı verin mənə, ikinci dəfə qayıtmışam yanına. Deyir ki, sən mənim yanımı yemə. Bu rengin kağızını götürmənim, ağzı gəlmiş üstünə yolu. Baba, baba, dokument var. Baba. Baba. Mən nə verəməm, nə virusun kağızını gedib çatıyım. Onu yollayın, mənə verəm stansiyonu, az gəlin üstü var aşağıda. Oraya yollayın mənə, gömü verəm ki, virus. Virusun buna nə dəxil? Pul istəyirlər. Gedib oradan da çıxıb gəlmiş hə? Pul istəyirlər. Ona da ki, gücümüz satmır kızım bizim. Pul istəyirlər. 2000 istəyirlər, biri 4000 istəyir, biri 6000 istəyir. Hardan getirir biz bir verə pulu verək bunları? Deyir, 2 il bundan qabağa gəlseydin, sən bez problemsi, sən çıxın. 2 ilinə bu, 2 ilin arasında bunu söhbətinlə əlaqası var bunun. Tüm mənim dokumentlərimdeki hospitaldan yatdığım topçu var, şöyle xəst. Bir dəqiq o dokumentlərdə Bakıda xəta edədi. Yəni, lazım olacaq gedib, onları da oradan götürüb getirib. Əsl o, mənə ki, o yarılan kağızda var. Bu, hələ belə seyirli, kopya elətdirmişəm bunları. 6 əsl oldu bunların adı. Nə məni yatırdığı xəstəxanada, nə malizə elətdirir, nə heç, nə də kağız verir. Pul verə bilmirəm, bu bərəkətə an dozu xəstəxanı verə bilmirəm mən. Bak, kırmızı peçi çəkdiyində, bak, onu ilə dolanıram mən. Bir də zaman vaxtımda işləyirdim, orada, burada gedirdim, dolanıram. İndi bizə görürsən ki, 27 ilin 27-sində gedirəm bu kağızlar da aracı gəlmiş. Gedirəm bir dəfə, gedirəm hissləndirirlər, qaytıb gəlib oturanım. Hər ayda mən 70-80 manatlıq dərman alam, onun üçün hardan alam? 2 ayda mən onun üçün dərman ala bilmirəm, səhəri üçün yata bilmirəm, ürəyim ağrısından. Belə dərd olmaz, qurban olum sizə. Mən də bir ana kimi xaric eləyirəm ilhamla, mehribanla, bunlara son qoysun, yığışdırsın bunları, onların xəbəri yoxdur. Desin ki, bu qazı ailəsini belə ayaq altına nöş verirsin. Nöş tapdalayıb geçirsiniz bu qazı ailəsini.